Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda yanvar ayı üzrə pensiyaların nə vaxt veriləcəyi açıqlanıb. Bu barədə Modernazın sorğusuna cavab olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili məlumat verib. Onun sözlərinə görə yeni ilin ilk pensiyaları sabah yanvar ayının 11-də ödəniləcək. Artımların nə zaman ödənilməsinə gəlincə, qurum rəsmisi bu barədə əlavə məlumat verəcəklərini söyləyib. Qeyd edək ki, əmək pensiyaları haqqında qanuna əsasən yanvar ayından etibarən əmək pensiyaları indeksasiya olunaraq təxminən 15% artırılacaq. Ekspertlərin fikrincə pensiya artımları yanvarın 1-dən hesablansa da, fevral ayında hər 2 ay birlikdə ödəniləcək. Yəni, yanvar ayı üçün hesablanmış artım fevral ayının pensiya məbləğinə əlavə olunacaq.